Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Dövlət ümumi təhsil müəssisələrində ümumi təhsil üzrə təhsil verənlərə münasibətdə digər dövlət təhsil müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırma qaydası əmdə dəyişiklik edilib. Xəbər verir ki, bu barədə Baş nazir Əli Əsədov qərar imzalayıb. Dəyişikliklə Elm və Təhsil Nazirliyi yanında məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinin müddəa, yerli bölmələri və Naxçıvan Muxtar Respublikasının Təhsil Nazirliyi alt sistemdə sertifikatlaşdırmada iştirak edəcək təhsil verənlərin qeydiyyatını aparacaq və həmin təhsil verənlərin müəyyənləşdirilmiş vaxtda sertifikatlaşdırmada iştirakını təmin edəcək.